Salam, hörmətli Qurtuluş Əmlak izləyiciləri. Sizi Qurtuluş 93 yaşayış kompleksində yerləşən 6 mərtəbəli binanın 4-cü mərtəbəsində sahəsi 54 kvadrat olan belə bir gözəl mənzillə tanış edirəm. İki otağa düzəlibdir. Giriş seyf qapı dəyişilib. Yəni şirkət qapısı seyf qapı ilə əvəz olunub. Yer istipoldu, qranit daşdır. Bura mənzilin sanitar qovşağıdır. Sanitar qovşaqda aksesuarlar yığılacaq. Bura mənzilin yataq otağı. Bura yataq otağı. İndi isə qonaq otağı ilə tanış edək. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağı çox genişdir. Qonaq otağından balkon hissəyə çıxışı var. Baxın. Buradan balkon hissəyə çıxışı var. Balkonda kombi sistemi yığılıb. Burada mətbəx hissədir. Mətbəx mebeli yığılıb. Mətbəxin pəncərəsi var. Çox adam pəncərə istəyir mətbəxdə. Yer istipoldur. Mənzilin kupçası var. Mənzil haqqında və digər mənzillər haqqında məlumat əldə etmək üçün 050 866 16 75 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Sağ olun.